Ermənistanın mina terroru nəticəsində həlak olan polis serjantı Seyfi Abdullayevin nəşi Sabunçu rayonunda yerləşən ata evinə gətirilib. Allah qalanlarımızın canını sağ eləsin. Şəhid olanlarımıza da Allah rəhmət eləsin. Ölənlər var. Həmin orada bizim uşaq da vəfat eləyib. Allah Teala bütün şəhidlərimizi rəhmət eləsin. Allah Teala qazilərimizə can sağlığı versin. Tez sağalmaları üçün şəfasını diləyirəm Allahdan. Ölkəmiz var olsun, dövlətimiz var olsun, dövlətçiliyimiz var olsun. Ailədə neçə uşaq idi tam olaraq? İki oğuldu. Elə bil ki, ikinci uşaq budur, ikinci qardaşdı. 30 yaşı var idi. Uşağın da elə bil ki, bugün sabahlıq xeyir işi olmalı idi.